Salam, efirdə marşdır. AYNS-də ölkəmizin müdafiəçilərinin efir vaxtı başlayır. Yeni telemövsümdə ilk verilişimiz elə Azərbaycanda və Qafqaz regionunda da ilk beynəlxalq müdafiə sənayesi sərgisindən olacaq. ADEX 2014 kodu ilə keçirilən bu sərgiyə ev sahibliyi etməyimiz Azərbaycanın strateji tərəfdaşlarının artmasını və eləcə də dünya silah bazarında xüsusi çəkisini göstərdi. Beləliklə, Azərbaycanın və dünyanın 200-dən çox hərbi sənaye şirkətinin istehsalı olan silahların paradı ADEX 2014 Beynəlxalq Müdafiə Sənayesi Sərgisi. Beynəlxalq Müdafiə Sənayesi Sərgiləri adi halda hər ölkədə keçirilən tədbirlər deyil. Bu tədbirlər müxtəlif kod adları ilə dünyanın ayrı ölkələrində zaman fasilələri ilə keçirilir və çox möhtəbər tədbirlər hesab olunur. Belə tədbirlərdən ilk dəfə olaraq biri ən möhtəşəmi ölkəmizdə və Qafqaz regionunda keçirilir. ADEX 2014 kodu altında. Dünya silah bazarına çıxarılan döyüş texnika və vasitələri, müasir müdafiə texnologiyalarının son nailiyyətləri, yeni hərbi texnika və silah nümunələri. Bütün bunları ötən həftə ölkəmizin paytaxtında keçirilən ADEX 2014 Beynəlxalq Müdafiə Sənayesi Sərgisində müşahidə etdik. Dünyanın 34 ölkəsindən 200-dən çox hərbi sənaye şirkətinin qatıldığı bu sərgi ölkəmizdə və Qafqaz regionunda keçirilən ilk müdafiə sənayesi sərgisi oldu. Bu hadisəni ərazisinin böyük bir hissəsi işğal altında olan ölkəmizin silah diplomatiyasının uğuru kimi də qiymətləndirmək olar. Respublika Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin sərgiyə gəlişi, beynəlxalq tədbirə qatılanlara uğurlar diləyərək buradan tutarlı mesajlar verməsi də silah sərgisinin necə böyük hərbi siyasi əhəmiyyətə malik olduğunu bir daha göstərdi. Bu mənada, dünyanın aparıcı müdafiə sənayesi şirkətlərinin istehsal etdiyi silah və hərbi texnikanın sərgiləndiyi ADEX 2014 dostları qürurlandıran, eləcə də ölkəmizə düşmən gözü ilə baxanlara qarşı yönələn hərbi siyasi silaha da çevrildi. Çünki burada elə öz silahlarımız xüsusi olaraq geniş çəkildə nümayiş olunurdu. Ölkəmizin Müdafiə Sənayesi Nazirliyi digər sərgilərdən fərqli olaraq burada ev sahibliyi elədiyimiz silah sərgisində daha geniş çəkildə müdafiə təyinatlı məmulatlar, məhsullar sərgiləyir. Onların sırasında təbii ki, ənənəvi və ölkəmizin müdafiə sənayesinin fəxri olan belə deyək, İstiqlal snayper tüfəngi, 14.5 mm çaplı İstiqlal snayper tüfəngi və İstiqlal ailəsindən olan mübariz 12.7 çaplı mübariz snayper tüfəngidir. Eləcə də universal premiot istənilən texnikanın üzərinə yerləşdirilə bilir və yalquzaq 7.62 çaplı yalquzaq snayper tüfəngi yeni hazırlanmış, silah ustalarımız tərəfindən yeni hazırlanmış snayper tüfəngidir və daha yeni bir silah burada, snayper tüfəngi, biz yırtıcı adı altında 7.62 çaplı snayper tüfəngini görürük. Burada Azərbaycan müdafiə sənayesinin məhsulları bir neçə stenddə belə geniş şəkildə sərgilənir. Atıcı silahların sırasında artıq hamımızın tanıdığımız 14.5 mm çaplı İstiqlal, 12.7 mm-lik mübariz snayper tüfəngləri, hücum premiotu, əl qumbara atanı ilə yanaşı, bu sərgidə daha yeni və ilk dəfə nümayiş olunan yırtıcı və yalquzaq və təkmilləşdirilmiş İstiqlal snayper tüfəngləri, Zəfər P tapançası da var idi. Bu sadaladığım atıcı silahlar, eləcə də müxtəlif mina atan, qumbara atan və müxtəlif çaplı patronlar ayrı bir stenddə nümayiş olunurdu. Azərbaycan müdafiə sənayesi ümumilikdə isə 3 böyük stenddə təmsil olunurdu. Başqa bir bölmədə ayrıca olaraq müxtəlif aviasiya bombaları, pilotsuz uçuş aparatları, Azərbaycan istehsalı olan ilk döyüş maşını, Gürcə kəşfiyyat patrol maşını nümayiş olunurdu. Gürcə patrol maşınının üzərində Türkiyənin Aselsan şirkətində məxsus idarə olunan atəş silah sisteminin quraşdırılması, maşının daha yüksək döyüş qabiliyyətinə malik olması üçün getdikcə təkmilləşdirildiyini göstərirdi. Demək olar ki, bu günləri döyüş sursatları ilə tam şəkildə biz ordumuzu təmin edirik. Eyni zamanda hərbi texnikanın bir qismi ilə də təmin edirik. Bu son hadisələrlə bağlı bizim pilotsuz uçuş aparatlarımız demək olar ki, verilən tapşırıqları tam yerinə yetirmiş və həm Müdafiə Nazirinin rəhbərliyinin,
həm də ki, Müdafiə Sənayesi Nazirliyi, eləcə də bizim müştərək müəssisələrin rəhbərliyinin etimadını doğurmuşdur. Türkiyə istehsal olan 122 mm-lik reaktiv yayılım atəş sistemi. Bu yayılım atəş sistemi artıq ordumuzun arsenalında da var və 122 mm-lik reaktiv yayılım atəş sistemi effektiv şəkildə düşmənə qarşı, onun texnikasına, canlı qüvvəsinə qarşı mübarizə aparmaq imkanlarına malikdir. Müdafiə sənayesi sahəsində ölkəmizin ən yaxın tərəfdaşı və bu sahənin inkişafında böyük dəstəyi və rolu olan Türkiyə paytaxtımızda keçirilən silah sərgisində də fəal iştirak edirdi. Qardaş ölkənin müdafiə təyinatlı məhsulları ilə bütün dünyada tanınan Raketsan, Aselsan, Havelsan, TAI şirkətləri hərbi texnologiyalar sahəsində ən son nailiyyətlərini böyük bir ərazidə nümayiş etdirirdi. Sərgidə az qala addım başı Türk mühəndislərinin hazırladığı müdafiə təyinatlı məhsullara rast gəlmək olurdu. Türkiyə istehsalı olan müxtəlif yaxın və uzaq mənzilli raketlər, reaktiv yayılım atəş sistemləri, məşhur ARMA piyadaların döyüş maşını, ATAK döyüş helikopteri, Hürquş təyyarəsi, ANKA pilotsuz uçuş aparatı, onlarla tapança, snayper tüfəngi və başqa atıcı silah nümunələri. Biz öncelikle 2 yıl önce kardeş ülke Azerbaycan'a roket ihtiyaçlarını karşılamak üzere Sakarya ve Kasırga roket sistemlerini satışı konusunda anlaşma yaptık. Ve bugün itibariyle çok mutluyuz çünkü sözümüzde durduk ve Kasırga ve Sakarya roket sistemlerini teslim etmeye başladık. Bu ilişkilerimiz sadece bu roketlerle değil, dünyada çok bilinen ve ancak çok gelişmiş ülkelerin elinde olan ve içerisindeki elektronik yazılımları tamamen bize ait olan ve Azerbaycan kardeşlerimiz ve bizden başka kimsenin karıştıramayacağı, bozamayacağı sistemlere sahip füze sistemlerimizden bahsettik. Tabancadan 155'lik büyük havuzsere topa kadar her türlü silahı yapma kabiliyetimize sahibiz. Azerbaycan'ın kendi özünde bağımsızlığı kazandığından beri makine kimya sürekli burada. Önce onu bahsetmek istiyorum. Makine kimya sürekli buradaki savunma sanayi fabrikalarını hep ilgilendi, beraber çalıştı ve onlara ciddi yardımlar yaptı. Beraber yani üretimler, projeler ürettik. Ama şu anda en yakın zamanda ilgisi duyulan bizim yeni üretimimiz olan, tamamen milli olan, yani tamamen Türk mühendislerinin ürettiği, kendi hiçbir lisans almadan ürettiği piyade silahı ki biz bunu çok rahat söylüyoruz. Dünyanın en iyisi oldu bu silah şu anda. Azerbaycan Savunma Bakanlığı hemen bize denenmek için numuneler istedi. Biz de hemen döner dönmez buradan hemen numuneleri göndereceğiz inşallah. Azerbaycan askerleri bunları kullanacaklar. Denendikten sonra da tabii büyüklerimizin takdiri ama büyük ihtimal ciddi bir alım olacağına inanıyoruz biz. Aselsan Türkiye'nin en büyük savunma şirketi. Bütün elektronik aksamı üretme, tasarlama yeteneğine sahibiz. Bu yeteneği Azeri kardeşlerimize gösteriyor olmaktan, onlarla paylaşıyor olmaktan da son derece mutluyuz. Ürünlerimiz içinde en önemlileri haberleşme cihazları. Haberleşme cihazları gerçekten bir ordunun mutlaka milli olması gereken unsurlarından bir tanesidir haberleşme sistemleri. Neferden en üst komutana kadar güvenli haberleşme bir orduda esastır. Aselsan burada çok önemli bir teknolojiye sahiptir. Dünyada rekabet edebilir teknolojiye sahiptir. Bu cihazlarımızı burada sergiledik. Radar, elektronik harp konusunda yine çok iyi cihazlarımız vardır. Azerbaycan'da kurulu, devlete bağlı
fabrikalarla iki anlaşmamız oldu. İki işbirliği ile ilgili niyet anlaşmamız oldu. Bizim Türkiye'de ne varsa Azerbaycan'da da onun olmasını, teknolojik olarak onun olmasını arzu etmekteyiz. Rusya beynəlxalq müdafiə sənayesi sərgilərinə adətən texnikanın maketini gətirir və eləcə də indi siz həmin Rusiya şirkətinin əməkdaşının əlində maketlərdən birini görürsünüz. T-90S tankının maketini. Amma Azərbaycandakı sərgiyə, ölkəmizdə və Qafqazda ilk dəfə keçirilən sərgiyə real olaraq BMPT döyüş texnikasının, döyüş maşınının real nümunəsi gətirilib. Eləcə də bir qədər aralıda Rusiya istehsal olan K-52 döyüş zərbə helikopteri var. Bir daha qeyd edirik ki, Rusiya bu sərgidə çox geniş və fəal iştirak edir. ADEX 2014 hərbi sənaye sərgisində Rusiyanın geniş çeşiddə müdafiə təyinatlı məhsullarla təmsil olunması xüsusilə diqqət çəkirdi. Qonşu ölkənin sərgi salonunda böyük bir pavilyonla yanaşı, açıq səma altında da ayrıca stend quraraq real hərbi texnikasını nümayiş etdirməsi Rusiya ilə ölkəmizin sıx hərbi texniki əməkdaşlığının göstəricisi idi. Adətən bu cür sərgilərə döyüş texnikasının maketlərini apararaq bəsit kolleksiya ilə təmsil olunan Rusiya, paytaxtımızda keçirilən silah sərgisində Rosaboron Export, zirehli texnika istehsalçısı kimi tanınan Uralmaş və digər hərbi sənaye nəhəngləri hesab olunan şirkətləri ilə təmsil olunurdu. Rusiyanın K-52 döyüş zərbə helikopteri arsenalımızda olmasa da, onların ilk nümunələri K-30 helikopterləri artıq Azərbaycanın arsenalında var. Bu döyüş zərbə helikopteri isə Rusiya döyüş helikopterlərinin sonuncularındandır. Gördüyünüz kimi tank əleyhinə idarə olunan raketlərlə, eləcə də yeni topla silahlanmış döyüş helikopteridir. Ukrayna bugün dünyanın münaqişə bölgələrindən birinə çevrilməsinə baxmayaraq, ADEX 2014 Beynəlxalq Müdafiə Sənayesi sərgisində fəal iştirak edir. Gördüyünüz kimi, Ukrayna şirkətləri bugün burada müxtəlif döyüş sistemlərini, döyüş texnika və vasitələrini, eləcə də atıcı silahları nümayiş etdirir. ADEX-də ölkəmizin strateji tərəfdaşı olduğunu aydın göstərən ölkələrdən biri də Ukrayna oldu. Bu ölkə indi çətin günlərini yaşamasına baxmayaraq, paytaxtımızda keçirilən silah sərgisində çox sayda müdafiə təyinatlı məmulatları ilə təmsil olunurdu. Bizim Ukraynada qonşumuz Rusiya ilə ciddi problemlərimiz var. Dinc sakinlər öz evlərindəcə öldürülür, ərazilər işğal olunur. Bu yüzdən də 134 zavod və müəssisəni özündə birləşdirən Ukravoronprom konserni əsasən daxili tələbat üçün fəaliyyət göstərir. Çünki biz ilk növbədə öz vətəndaşlarımızı qorumalıyıq. Biz indi daha çox Ukraynanın müdafiə qüdrətini artırılması istiqamətində çalışırıq. Biz sərgiyə çox sayda tank və zirehli texnika, silah nümunələri gətirmişik və ölkəmizdə müharibə getməsinə baxmayaraq Azərbaycan və digər tərəfdaşlarımızla da əlaqələri daha da inkişaf etdirmək yolundayıq. MDB məkanından sərgiyə qatılan ölkələrin sırasında Azərbaycanla strateji tərəfdaşlığı son illərdə daha da artıran Belarus və Qazaxıstan da var idi. Belarus silah ustaları müxtəlif yeni texnika və vasitələrini nümayiş etdirdiyi halda Qazaxıstansa bir qədər bəsit, daha çox pirotexnika, döyüş meydanında maskalanma vasitələrini nümayiş etdirirdi. Ölkəmizdə keçirilən sərginin əsas himayədarı olan Niderland döyüş gəmilərini hərbi donanma üçün müxtəlif müdafiə təyinatlı məhsulları sərgiləyirdi. Bu ölkənin sərginin platin sponsoru olan Damen Shipyard Group gəmi qayırma şirkətinin istehsalı olan
gəmi və donanma vasitələrinin də ehtimal var ki, gələcəkdə yenidən qurulan Azərbaycan hərbi dəniz qüvvələrinin təchizatında da rolu olacaq. Cənubi Afrika Respublikası da ölkəmizdə keçirilən sərgidə çox fəal iştirak edir. Burada müxtəlif döyüş texnikaları nümayiş etdirən Cənubi Afrika şirkətləri belə bir qırıcı təyyarələrdə idarə etmə sistemini də nümayiş etdirir. Göz bu son müasir texnologiyanın son nailiyyətləri əsasında hazırlanmış idarə etmə sistemidir. Döyüş meydanında hədəfləri izləmə, eləcə də atəşi idarə etmə sistemi qurulub qırıcılarda və burada nümayiş olunur. Paytaxtımızda keçirilən silah sərgisinə Kanadanın gətirdiyi müdafiə təyinatlı məhsullar da böyük maraq doğururdu. Kanadanın sərgiyə çıxardığı müxtəlif zirehli maşınlara istər tədbir iştirakçıları, istərsə də ziyarətə gələnlər böyük həvəslə baxırdı. Mən Kanadanın zirehli texnik istehsal edən Strade şirkətini təmsil edirəm. Bakıda keçirilən ADEX sərgisində biz zirehli maşınlarımıza təqdim edirik. Xüsusilə qeyd etmək istəyirəm ki, sərgi çox yaxşı təşkil olunub. Sərgiyə çıxartdığımız zirehli texnikaya istər Azərbaycanın güc strukturları, istərsə də digər ölkələr tərəfindən böyük maraq var. Azərbaycanın Müdafiə Sənayesi Nazirliyinin rəhbərliyi ilə əhəmiyyətli görüşlərimiz oldu. Təqdim etdiyimiz 5 zirehli maşını Afrika və Ərəb ölkələrinə çox sayda satmışıq. Bu sərgidə mina partlayışlardan yüksək qorumalı maşınlarımızın bir sıra digər ölkələrə də satışına nail olduq. Ölkəmizin paytaxtında keçirilən ADEX 2014 Beynəlxalq Müdafiə Sənayesi sərgisində Çin müdafiə sənayesi geniş şəkildə təmsil olunur. Burada bir neçə, bax, belə bir geniş stendlərdə Çin müdafiə sənayesinin müxtəlif məmulatları, döyüş texnikaları, raket və döyüş vasitələri nümayiş olunur. Hal-hazırda burada yaylım atəş sistemləri, hava hücumundan müdafiə sistemləri müxtəlif sərgilənir və eləcə də digər döyüş sistemləri sərgilənən, döyüş vasitələri sərgilənən stendlər də var. Ümumiyyətlə, Çin bu sərgidə çox geniş şəkildə təmsil olunur. ADEX 2014 sərgisində geniş çeşiddə məhsulları ilə təmsil olunan ölkələrdən biri də Çin idi. Bu ölkə bir neçə stenddə texnika və döyüş vasitələrini daşınması, sərgiyə gətirilməsi çətin olduğundan əsasən maket şəklində sərgiləyirdi. Amma bu maketlər də çox əyani, canlı göründüyündən Çin istehsalı olan yeni texnika və müdafiə vasitələri haqda lazımi məlumat alaraq onların imkanlarını görmək mümkün idi. Ölkəmizin müdafiə sənayesi sahəsində sıx əməkdaşlıq etdiyi Cənubi Afrikadan da sərgiyə maraqlı silah nümunələri gətirilmişdi. Müxtəlif yeni snayper tüfəngləri, atıcı silah nümunələri bu sahədə fəaliyyətini genişləndirən Azərbaycan silah ustalarına həmkarları ilə daha yaxından təcrübə mübadiləsi aparmağa şərait yaratmışdı. İsrail sərgidə çox yüksək texnologiyalarla hazırlanmış, son texnologiyaların əsasında hazırlanmış müasir cihaz və silah döyüş texnikalarını nümayiş etdirir. İndi siz məni həmin vasitələrdən biri ilə otağın içərisində divarın arxasında görürdünüz. Demək, bu aparat, bu cihaz istənilən hədəfi divarın arxasında belə göstərə bilir. Bu, böyük bir qrupdur, İsrail şirkətlər qrupudur. Bu şirkətin eləcədə istehsal edildiyi gəmilər və atıcı silahlar da var. Я представляю компанию Vision
Mən İsrailin Vision Map şirkətini təmsil edirəm. Şirkətimiz ayrı çəkiliş sistemləri hazırlayır. Bizim istehsal etdiyimiz kameralar təyyarələrə və pilotsuz uçuş aparatlarına quraşdırılır. Bu kameraların digərlərindən fərqi daha böyük yüksəkliklərdən keyfiyyətli görüntü almaq imkanlarıdır. Bu aparatlarla 1 km yüksəklikdən 2 cm, 10 km yüksəklikdən isə 25 cm ölçüdəki obyektlərin aydın görüntüsünü almaq mümkündür. Bizim avadanlıqla bir saat ərzində 7000 km-ə qədər ərazinin şəklini çəkmək olar. Daha bir sıx hərbi əməkdaşlıq etdiyimiz ölkə İsrail ADEX 2014 müdafiə sənayi sərgisinə tanınmış Elbit şirkətinin elektron məhsulları, müasir döyüşü idarə etmə sistemləri, təyyarə və pilotsuz uçuş aparatları üçün müşahidə və qeydə alma kameraları, həmçinin döyüş gəmiləri və hərbi geyim nümunələri ilə gəlmişdi. Hərbi geyim demişkən, sərgidə Azərbaycanın və digər ölkələrin hərbi geyim və döyüşçü ekipirovkaları da nümayiş olunurdu. Gilan Tekstilin, Bakı Tişiş Evinin, İsrailin Fiber şirkətinin sərgilədiyi bu məhsulların sırasında müxtəlif qoşunlara aid hərbi geyimlər, zirehli gödəkçələr, dəbilqələr, maskalanma torları, hətta əskər çəkmələri belə var idi. Xüsusi olaraq ölkəmizin hərbi geyim istehsalçıları ayrıca stenddə öz məhsullarını nümayiş etdirirdi. Paytaxtımızda keçirilən ADEX Beynəlxalq Müdafiə Sənayi Sərgisini digərlərindən fərqləndirən cəhətlərdən biri də ayrıca Cuşədə ərazilərimizin minalardan təmizlənməsi üzrə Milli Agentliyin ANAMA-nın istifadəsində olan mina axtarma vasitələrini nümayiş etdirməsi oldu. Beynəlxalq Müdafiə Sənayi Sərgiləri ilk növbədə dünya ölkələrinin hərbi sənaye sahəsində əməkdaşlığının inkişafına, müxtəlif müqavilə və razılaşmaların imzalanmasına meydan açır. Bu baxımdan ADEX 2014 Beynəlxalq Müdafiə Sənayi Sərgisi ölkəmiz üçün də, iştirakçı dövlətlər üçün də çox məhsullar oldu. Dünya silah bazarının nəhəngləri öz məhsullarına müştəri tapdı, silah ustaları qarşılıqlı təcrübə mübadiləsi etdilər. 3 gün davam edən sərgidə Azərbaycan Müdafiə Sənayesi Nazirliyi onlarla hərbi sənaye şirkətinin nümayəndələri ilə vacib razılaşmalarla nəticələnən görüşlər keçirdi. Müdafiə Sənayesi Naziri Yavər Camalov Türkiyənin və digər ölkələrin aparıcı şirkətləri ilə mühüm müqavilələrə imza atdı. Ölkəmizin paytaxtında təntənə ilə keçirilən ADEX 2014 Beynəlxalq Müdafiə Sənayesi sərgisini ölkəmizin silah diplomatiyası olaraq da qiymətləndirmək olar. Gün olsun ki, sözümüzü silahımızla da deyə bilək. Silahlı qüvvələrimizin qələbə soraqlı marşını izləmək arzusuyla, torpaqlarımızı azad, Azərbaycanımızı bütöv görmək arzusuyla salamat qalın.